Dekabrın 22-sində Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Rusiyalı həmkarı Sergey Lavrov arasında telefon danışığı baş tutub. Bu barədə Azərbaycan Xarici İşlər Naziri ilə bildirilib. Qeyd edilib ki, telefon danışığı zamanı nazirlər Azərbaycanla Rusiya arasında ikitərəfli əməkdaşlıq gündəliyində duran məsələləri, eləcə də cari regional vəziyyəti müzakirə ediblər. Dekabrın 22-sində Sergey Lavrov həmçinin Türkiyənin Xarici İşlər Naziri Hakan Fidanla da telefonla danışıb. Bu barədə Türkiyə mediası məlumat yayıb. Telefon danışığı zamanı Azərbaycan və Ermənistan arasında sülh danışıqları müzakirə olunub. Hakan Fidan sülh sazişinin tezliklə imzalanmasının vacibliyini vurğulayıb.